Hər vaxtınız xeyir. Say mövzusunu keçən zaman şagirdlərin bir qismi bu hissədə çətinlik çəkirdi. Yəni numerativ sözü hara əlavə eləmək lazımdır. Baxın, şagirdlər bu hissədə qarışdırır. Nəzərə alın ki, numerativ söz hara əlavə edilməlidir? Müəyyən miqdar sayı ilə isim arasına və bəzi qeyri-müəyyən miqdar sayı var ki, məsələn 3, 4, 5, 6 və s. bu tipli sözlərdən sonra əlavə edilə bilər. Məsələn, gəlin bura baxaq. Deyir ki, Həsənin çoxlu dostları var idi. Mən bu hissəyə, baxın, bu hissəyə, aktiv edeyim qələmi. Mən bu hissəyə sayla ismin arasında numerativ gətirib yaza bilmərəm. Yəni, bu çoxlu sözü ona imkan vermir ki, mən bura numerativ yazım. Sonra, çox adamın bu işdən xəbəri yoxdur. Mən gətirib burada numerativ yaza bilmərəm. Yəni, çünki çox sözü buna imkan vermir. Çox nəfər adam düzgün çıxmır. Bir sıra məsələlər, bir sıra ədəd məsələlər və s. əlavə etmək mümkün olmur da, baxın bu hissəyə. Bu hissəyə əlavə etmək olmur. Daha sonra bizim bu işdən az-çox məlumatımız var. Yenə də bu hissəyə gətirib numerativ söz yazmaq olmur. Alınmır yəni. İclasda 90 müəllim iştirak edirdi. Amma bura bəli, nəfər sözünü gətirib yaza bilərik. 90 nəfər müəllim iştirak edirdi. Həmçinin burada yazsaydı ki, əgər 80, 90 müəllim yenə də nəfər sözünü gətirib buraya əlavə etmək mümkün olardı. Burada cavabımız E variantı olacaq.